Sizin məlumatınız olsun ki, bizim Gülnar bilirsinizmi deyərək sizi mikroblardan qorunmağın ən mükəmməl, ən faydalı yollarını sizə göstərəcək. Heç bilirsiniz mikroblardan necə qorunmaq lazımdır? Bilmirsinizsə, o zaman Gülnarın təqdimatında, Gülnarımızın təqdimatında bilirsinizmi? Niyə məhz bez deyil, kağız dəsmalların istifadəsi günümüzdə bu qədər önəmlidir? Cavabı çox sadədir. Mikrob və bakteriyalar hər yerdə var. Buna görə də görünmürsə, deməli, yoxdur anlamına gəlmir. Araşdırmalar göstərir ki, hər gün istifadə etdiyimiz əl üz dəsmallarında, yataq dəstlərində göbələk, bakteriya və allergi zərrəciklər təsəvvürümüzə gətirməyəcəyimiz dərəcədə çoxdur. Bura, təbii ki, təmizlik və ev işləri zamanı istifadə edilən bez dəsmallar da daxildir. Həmin dəsmalların ən təhlükəli cəhəti odur ki, hər gün dəfələrlə istifadə etdiyindən daim yaş, nəm qalaraq saysız-hesabsız mikroblar üçün əlverişli mühitə çevrilir. Mikrobların qarşısını alan tək bir çıxış yolu var. Gigiyenik kağız dəsmallardan istifadə alışqanlıqlarının bütün ailəyə aşılanması. Kağız dəsmal quru olduğundan infeksiyaların, mikrobların yayılmasına imkan vermir. Həmçinin yarım yarpağı suyu hopdurmaq, əlləri üzü qurulamaq kimi vacib işlərin öhdəsindən də rahatlıqla gəlmək mümkündür. Keyfiyyətli, rahat və hər yerdə istifadə edilə biləcək sun kağız dəsmalları qiymət olaraq da son dərəcə əlverişlidir. Bu dəsmallar sizin və ailənizin təmizliyinə töhfə verən ən ideal vasitədir. Hamam otağında nəmişlik qaçılmaz bir haldır. Bu isə təbii ki, mikrob və bakteriyaların artımı üçün əlverişli məkan sayılır. Buna görə də hamam otağının təmizliyi ev gigiyenasında çox önəmlidir. Gigiyena qaydalarına isə əlbəttə ki, sun kağız dəsmalları ilə daha rahat riayət edə bilərsiniz. Bilirik ki, adi bezlər yaş olduğu halda güzgüdə ləkələr saxlayır. Hələ yığdığı mikroblardan danışmırıq. Bu kağız dəsmallar isə hamam otağında təmizlik işləri apardıqda, hətta güzgünü sildikdə belə ləkələrdən əsər əlamət qalmayacaq. Əl üz yuyanın təmizliyi isə olduqca önəmlidir. Yəqin razılaşarsınız ki, əl üz yuyan və sabun qabı da mikrob mənbələrindən biridir. Əgər qeyd olunan yerləri dəsmal bezlə silib, həmin bezlə başqa yeri də təmizləyir isə, o zaman özünüz də istəmədən mikrobların çoxalmasına dəstək olursunuz. Bunu kağız dəsmalla etsəniz, həm istədiyiniz təmizliyi rahatlıqla əldə edəcək, həm də lazım gəldikdə onu yenisi ilə əvəz edəcəksiniz. Hamamda kirləri təmizlədikdən sonra ən önəmli məqam qurulamaqdır. Sun kağız dəsmalları ultra əmicilik qabiliyyətinə malik olduğu üçün suyu tez və asanlıqla özünə çəkir. Beləcə hamam otağı həm gigiyena baxımından təmiz, həm də quru qalır. Hər zaman sağlam olun. Bütün oyananlar üçün Gülnar Məmmədova və Vüsal Həşimov.